Əvvəlcə mən onların nə etdiklərini görməliyəm. Bizə məlumatlar verin. Materiallar təqdim edin. Sizin hüquq sahəsində diplomlu insanlarınız hökmən olmalıdır. Bununla bərabər bütün sənədlər mətbuat və Amerika Konqresindəki fəryadlardan yox, rəsmi kanallardan keçməlidir, deyə Rusiya prezidenti vurğulayıb. Bəhmənin 27-sində Amerika Ədliyyə Nazirliyi prezident seçkilərinə müdaxilə etdikləri üçün 13 Rusiya vətəndaşı və bu ölkənin 3 şirkətinə qarşı ittiham irəli sürüb. Qeyd edək ki, Amerika Konqresinin hər iki palatasının müvafiq komitələri Rusiyanın Amerikadakı son prezident seçkilərinə müdaxiləsi və Trumpın komandasının Rusiya ilə əlaqələrinə dair təhqiqat aparır. Ədliyyə Nazirliyi tərəfindən təyin olunan xüsusi dadistan Robert Müller də analoji tədqiqatı davam etdirir.